Salam əziz müştərilər, izləyicilər. Yeni satışa çıxmış gözəl bir villanı sizə təqdim edirəm. Mərdəkan Buzovna yolunun üstündə Əncili marketlə üzbəüz. Üzbəüz. Villa 11 sot torpaq sahəsində inşa edilib, 2 mərtəbəlidir, ümumi sahəsi 330 kvadrat metrdir. Birinci mərtəbəsində sıf maşın saxlamaq üçün yer altı, qaraj, 6 maşın. İkinci mərtəbəsində bir zal, 3 yataq otağı, mətbəxi, bir sanitar qovuşağı var. Təmirində keyfiyyətli tikinti materiallarına sifariş edilir. Həyətində pisetkası, baseyni, manqanisi. Sənətləri qaydasında qiyməti 450 min azı.